Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycanın tanınmış mühəndisi Rəqsanə İsmailova Moskvada qanunsuz miqrasiyanın təşkilinə görə cinayət işi üzrə saxlanılıb. APAN-ın Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiyanın Telegram kanalları məlumat yayıb. Bildirilib ki, İsmailova Rusiya Federasiyası Cinayət Məcəlləsinin rüşvət vermə və sənəd saxtakarlığı maddələri ilə ittiham olunur. Qeyd olunub ki, Rəqsanə İsmailova Rusiya İstintaq Komitəsinin son sevo istintaq şöbəsinə aparılıb. O, Daxili İşlər Nazirliyinin Moskva vilayətinin son sevo şəhəri üzrə Daxili İşlər İdarəsinin əməkdaşı Yelena Sminovaya qarşı 2023-cü ildə açılan cinayət işində şahid qismində dindirilib. İstintaqın versiyasına görə, İsmailova Qurbanov soyadlı şəxsə Sminovaya verməsi üçün 650 min rubla yaxın pul köçürüb və Qurbanov sübut olunmuş variant vasitəsilə ona yeni sənəd almağa kömək edib. 2 aprel 2023-cü ildə bu faktla bağlı cinayət işi açılıb və müğənni barəsində heç yerə getməmək barəsində qərar çıxarılıb.